Salam, Real İntervi efirdədir. Bu il Azərbaycan Amerika Birleşmiş Ştatları ilə əlaqələrinin 30 ilini qeyd edir və bu 30 ilin yarıdan çoxunu, daha doğrusu 25 ildən artıq bir dövrünü məhz ABŞ-Azərbaycan Ticaret Palatası bir növ, bir missiya kimi öz üzərinə götürüb. Yəni bu müddətdə Azərbaycanla ABŞ arasında ticaret əlaqələrinin yüksəlməsi, həm mədəni, həm iqtisadi, həm ticaret sahəsində əlaqələrin genişləndirilməsi üzrə palata çox böyük işlərlə məşğul olur və elə fürsətdən istifadə edərək hazırda Azərbaycanda səfərdə olan ABŞ-Azərbaycan Ticaret Palatasının icraçı direktoru Natiq Baxışovu studiyamıza dəvət etmişik və palatanın fəaliyyəti ilə bağlı bəzi məqamları aydınlığa gətirəcək. Natiq müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Natiq müəllim, qeyd etdiyimiz kimi, yəni bu 30 ilin 25-26 ili deyək. Məhz palatanın üzərinə düşür, yəni əlaqələrin möhkəmləndirilməsində, genişləndirilməsində sizin də bir payınız var, bir təşkilat olaraq. Gəlin ondan başlayaq ki, ümumiyyətlə Ticaret Palatasının meydana gəlməsi, yaranması hansı zərurətdən irəli gəldi? Yəni yeni yaranmış bir respublika, Azərbaycan Respublikası 5-6 il idi müstəqil idi və bu ərəfədə Azərbaycan Amerika Birləşmiş Ştatları kimi bir dövlətlə ticaret əlaqələri qurur və palata formalaşdırır. Buyurun. Təşəkkür edirəm sualınıza görə. Doğrudan da ABŞ-Azərbaycan Ticaret Palatasının 25 il bundan qabaq belə deyək ki, yaradılması, ərsəyə gətirilməsi çox önəmli bir dövrə təsadüf edirdi. Azərbaycan müstəqilliyini yeni qazanmışdı, yeni dövlətçilik ənənələri formalaşırdı. Azərbaycan belə deyək ki, qərb ölkələrinin diqqət mərkəzində idi. Buna bir çox faktorlar səbəb olmuşdu. Onlardan biri Azərbaycanın post-sovet məkanında ilk olaraq öz bazarını beynəlxalq aləmə açması idi, qərb ölkələrinə açması idi. Siz bilirsiniz ki, o dönəmdə bütün post-sovet ölkələrindən ən birinci Azərbaycana iri yatırımlar, xarici birbaşa investisiyalar yatırıldı. Neft kontraktları imzalandı. Təbii ki, bu anda da ABŞ-la ticaret münasibətlərinin daha bir üst boyuta gətirilməsi gündəmdə olan bir məsələ idi. Yəni bu mühitdə ABŞ-Azərbaycan Ticaret Palatası formalaşdı. 1995-ci ildə bizim Ticaret Palatası təsis olundu. O dönəmdə Hafiz Paşayev ABŞ-da səfiri idi və kifayət qədər əvəz olunmaz işlər gördü bu Ticaret Palatası formalaşmasında. Palatanın formalaşmasında indi bizim Ticaret Palatasının belə deyək ki, direktorlar şurasının sədri olan Rıza Vəzirinin də çox böyük əməyi oldu. Belə deyək ki, çox inklüziv bir işin nəticəsində bu Ticaret Palatası ərsəyə gəldi. Əsas məqsəd təbii ki, ABŞ-la Azərbaycan arasında ticaret əlaqələrinin genişləndirilməsi idisə də, eyni zamanda insanlar arasında münasibətlərin də gəlişməsi, daha çox inkişaf etdirilməsi, mədəni təbliğat, elmi əlaqələrin genişləndirilməsi, belə deyək ki, ticaret palatasının funksiyalarına daxil olundu. 2000-ci ildə, tam bir 5 ildən sonra, ticaret palatası formalaşmasından sonra biz Vaşinqtonda, Vaşinqtonun tarixi yerlərindən olan Georgetown ərazisində ofisimizi aldıq. Yəni bu ofis dərkən biraz balaca səslənir, amma sərgi salonumuz var, ofislər, yəni çalışma infrastruktur belə deyək. Bəli, bu infrastruktur formalaşdı. Onun formalaşmasında da bizim direktorlar şurasının çox böyük əməyi oldu. Eyni zamanda ABŞ-da yaşayan azərbaycanlıların çox böyük əməyi oldu. Yəni belə deyək ki, hamılıqla bu ticaret palatası formalaşdı. Həm ticaret və biznes əlaqələrinin təşviq olunmasına, həm də ki, mədəni əlaqələrin genişlənməsinə xidmət elədi. Ümumiyyətlə, Natiq müəllim, çox maraqlı olardı məhz palata tərəfindən həyata keçirilmiş layihələr barədə danışmaq. Mən son illəri yox, ümumilikdə 25 ilin, yəni 27 ilin bir nəticələrini istərdim tamaşaçılarla bölüşəsiniz. Çünki sözün əsl mənasında faktiki olaraq mütəşəkkil, mükəmməl bir qurum formalaşıb və bu qurumun ümumilikdə 25 il ərzində həm iqtisadi, həm ticaret, həm mədəni, həm sosial sahədə həyata keçirdiyi layihələrə istərdik bir nəzər salaq. Buyurun.
tam belə deyək ki 25 il bundan öncədən başlasaq, yəni belə xronoloji ardıcıllığına gəlsə təbii. Amma çox qısa, yəni hansılar daha bəlkə də önəmlidir, daha prioritet təşkil edir? Buyurun. Mən sizə deyim ki, Azərbaycanın imzaladığı neft kontraktları, Azərbaycan neftinin və qazının Avropaya çıxarılması istiqamətində Ticarət Palatasının belə deyək ki, ABŞ-da təbliğatını xüsusilə vurğulamaq istəyirəm ki, hətta bir neçə dəfə Washington Post kimi dərgilərdə bizim Ticarət Palatasının rolu iki ölkə arasında ticarətin artırılması, ondan sonra bu iri neft layihələrinin təbliğatı baxımından xüsusilə vurğulanmışdı. Belə deyək ki, indiyə qədər 10-a yaxın ticarət missiyası təşkil eləmişdi hər iki istiqamətdə. Bu ticarət missiyalarının nəticəsində təbii ki, iki ölkə arasında ticarət gəlişi, yəni inkişaf edib. Ondan sonra elmi sahədə olan, akademik sahədə olan layihələri vurğulamaq istərdim. 90-cı illərin sonu, 2000-ci illərin əvvəllərində ABŞ-Azərbaycan Ticarət Palatası Harvard, tanınmış Harvard Universiteti ilə belə deyək ki, əməkdaşlıq elədi. Belə deyək, Xəzər Araşdırmalar Mərkəzi formalaşdı və bugün də Azərbaycana xidmət edən bir sıra tanınmış insanlarımız həmin proqram məzunları oldu. Yəni, təbii ki, həmin miqyasda layihələrimiz indiki mərhələdə olmasa da, amma bugün də biz akademik sahədə belə deyək ki, işlərimizi davam elətdiririk. Bu yaxınlarda Azərbaycan Aqrar, Dövlət Aqrar Universiteti ilə Oklahoma Dövlət Universiteti arasında 2-li dərəcə magistr proqramı hazırlanmasına nail olduq. Qısa təlim proqramları təşkil edirik ki, Azərbaycanda kiçik və orta biznesdə fəaliyyət göstərən insanlarda rəqabətli artsın. Yəni, bu kimi layihələri bu 25 il ərzində vurğulaya bilərəm. Bax, Natiq müəllim, mən sizin postlarınızı izlədim. Yəni, ABŞ-Azərbaycan Ticarət Palatasının sosial şəbəkə hesabındakı postlarına bir nəzər salanda diqqətimi çəkən məqamlardan biri məhz Azərbaycanın işğaldan azad edilmiş ərazilərində mina problemi ilə bağlı palatanın gördüyü işlər xüsusi, belə deyək, diqqət çəkdi. Və qeyd etdiyiniz kimi, yəni palata bu sahədə məhz bu sahəyə öz töhfələrini vermək üçün müvafiq işlər aparır, layihələr həyata keçirir. Bu məsələ bugün böyük qayıdışın əsas amilini təşkil edir. Çünki həmin ərazilərin minalı vəziyyətdə qalması şübhəsiz ki, böyük qayıdış prosesinə bir ləngimə yaradır. ABŞ-Azərbaycan Ticarət Palatası minalardan təmizlənmə fəaliyyət proqramına hansı töhfələri verib və verməkdədir? Biz çox maraqlı məqamdır bu. Yəni biz ABŞ-Azərbaycan Ticarət Palatasında biz bunu anlayırıq ki, əgər iki ölkə arasında əsasən də bu Qarabağ istiqamətində investisiyaları təşviq eləmək istəyiriksə, həmin ərazilər ilk növbədə minalardan təmizlənməlidir, təhlükəsiz mühit formalaşmalıdır insanların iqtisadi fəaliyyəti üçün. Yəni birinci növbədə təbii ki, böyük qayıdış, ondan sonra belə deyək, investisiyaların axını olmalıdır. Biz də Ticarət Palatasında düşündük ki, biz bu prosesə necə töhfə verə bilərik və eyni zamanda Azərbaycanda mina təhlükəsinin mövcud olması barədə ABŞ-a necə təbliğat apara bilərik. Burada gəldiyimiz belə qənaət oldu ki, ən yaxşı vasitə belə deyək ki, mina axtaran itlərin maliyyələşdirilməsi olsun. Bilirsiniz, son 15 il keçmiş itləri, yəni siz tərəfdən son 15 il ərzində ABŞ-ın Marshall İrsi İnstitutu Azərbaycan Mina Təmizləmə Agentliyi ilə əməkdaşlıq edir. Və biz də bu əməkdaşlığa töhfə verməyi düşündük və ötən ildən başlayaraq belə deyək ki, həm biznes cəmiyyətində, həm də ABŞ-da yaşayan insanlarımız arasında belə pul toplama kampaniyaları, müəyyən bir iyanələrin edilməsi ilə bağlı müəyyən layihələr həyata keçirdik. Çox sevindirici xəbər oldu ki, ötən il biz iki belə itin maliyyələşdirilməsini həyata keçirə bildik və onları Azərbaycana göndərdik, Anamaya hədiyə etdik. Bugünləri belə fəxrlə də demək olar ki, o itlərdən biri hal-hazır Cəbrayıl ərazisində işləyir və bu yaxınlarda onun hesabatları da bizə göndərildi. Cəkabr
rayonundan bu tərəfə Hünər adını daşıyan həmin min axtaran it 62 min kvadrat metr ərazinin təmizlənməsində iştirak edib və bu qədər ərazinin təmizlənməsində iştirak edib. İştirak edib və 55 ədəd partlamamış sursatın çıxarılmasına dəstək olub belə deyək. Yəni təbii ki bu sevindiricidir və biz düşündük bu il də bu proqramımızı davam elətdirməliyik. Çünki insanlarda həm amerikanlar olsun, həm azərbaycanlı amerikalılar olsun, hamı da bu həvəsi gördük ki, yəni bu prosesə dəstək vermək istəyirlər. Bu illəri bir belə deyək ki, mədəniyyət yolu ilə biz bu təbliğatı apardıq və müəyyən bir maliyyə vəsaitini təmin etdik. Bu da Orxideyanın səsi adlı bir konsert proqramı qoyduq. Azərbaycandan Fuad İbrahimovun başçılığı ilə 30-dan artıq musiqiçi səfər elədi Vaşinqtona. Vaşinqtonun da tanınmış Kennedy mərkəzində bir konsert proqramı qoyuldu. Həm klassik, həm müasir ifalardan ibarət. Və sonda 41.720 dollar həcmində maliyyə vəsait toplanıldı və biz dərhal xeyriyyə konsertindən bəli. Həmin maliyyə vəsaitini biz elə orada da elan etmək şərti ilə konsert müddətində Marshall İrsi İnstitutuna köçürülməsini təmin etdik və bu da bu ildə belə deyək ki, iki itin maliyyələşdirilməsini həyata keçirmiş olduq. Natiq müəllim, ümumiyyətlə hazırda Amerika sahibkarlarının, yəni amerikalı iş adamlarının Azərbaycana investisiya qoyması səviyyəsi, qoyması şəraiti necədir? Yəni, necə qiymətləndirirsiniz bu vəziyyəti ki, məsələn, okeanın o tayında olan şirkətlər, söhbət iri şirkətlərdən getmir, elə məsələn, beynəlxalq səviyyədə investisiya qoymaq arzusunda olan şirkətlərdən də gedir, tutaq ki, orta biznes. Onlarla əlaqələr necə qurulub və onların bugün Azərbaycana marağı hansı dərəcədədir? Buradan başlamaq istəyirəm ki, biz ABŞ Azərbaycan Ticarət Palatası olaraq əsas fokusumuzu kiçik və orta ölçülü bizneslərlə əməkdaşlığa yönəldirik. Bu olsun Azərbaycanda olsun. Amerikada, hər iki bazarda, yəni bu istiqamət. Çünki əgər biz qeyri neft sektorunda əməkdaşlıqdan söhbət edirsə, bu iki sektorda olan bizneslər ən yaxşı vasitədirlər ki, iki ölkə arasında ticarət və investisiya axını inkişaf etsin hər iki istiqamətdə. Təbii ki, Azərbaycanda investisiya imkanları barəsində biz təbliğat işimizi aparıq və bu maraqları görürük. Əsasən də siz əgər soruşsanız, bu hansı sahələr ola bilər? Əslində ona gələcəkdim. Ən birinci bu kənd təsərrüfat sahəsidir, su resurslarının idarə olunmasıdır və aquaculture deyilir, yəni balıqçılıq industriyası, belə deyək ki, sənayesi çox cəlb edici görsənir amerikanlılar üçün, Amerika investorları və biznesmenləri üçün. Və bir də burada diqqət yetirməli olduğumuz bir məqam da var ki, investisiya hansı növündən biz danışırıq, yəni hansı cür investisiyalardan danışırıq. Bu ola bilsin birbaşa xarici bir investisiya ola bilər, bu ola bilsin texnoloji investisiya ola bilər, bu ola bilər ki, belə deyək ki, Azərbaycanda tərəfdaşlıq əsasında hər hansı şirkətlə müəyyən bir sahədə bir biznes qrup da onu aparmaq ola bilər. Yəni, biz sonuncu iki sahədə marağı çox görürük. Yəni, bu var, hal-hazırda da apardığımız bəzi layihələr var. Yəni ki, qısa zamanda bu barədə, yəni ki, müəyyən bir məlumatlar artıq yavaş-yavaş çıxacaq. Azərbaycandan da bu istiqamətinə, ticarətə son zamanlarda marağın artdığını görürük, onu da deyə bilərəm. Yəni, maraq hansı səviyyədədir, yəni hansı dərəcədədir, hansı sahələr üzrədir? Belə deyək ki, əsasən çox maraqlı bir tendensiyanı da müşahidə edirik. Azərbaycandan ABŞ istiqamətində təbii ki, Azərbaycanda istehsal olunan məhsulların ABŞ bazarına çıxarılması istiqamətində işlər gedir. Biz də ticarət palatası olaraq dəstək vermək istəyirik ki, bu təkcə hazır olmuş məhsulun yox, eyni zamanda xam malın bazara çıxarılıb, orada emal olunaraq Azərbaycan məhsulu kimi satılmasına dəstək olaq. Çünki bu özü, bilirsiniz, ABŞ bazarı çox spesifik və həssas bazardır. Yəni ki, çox böyük alıcılıq qabiliyyəti var. Belə deyək ki, rəsmə gəlir 350 milyon əhalisi varsa, bunu siz təsəvvür edin ki, iki qat alıcılıq qabiliyyəti var. Yəni, burada məhsulu bazara salırıqsa, bir sıra vacib olan məqamlar nəzərə alınmalıdır. Onlardan biri keyfiyyətin davamlılığı və təchizatın davamlılığı olmalıdır. Son zamanlarda biz Azərbaycanda bu hər iki kriteri üzrə inkişafı görürük və düşünürük ki, yəni qısa zamanda əgər davamlılıq olarsa ABŞ bazarı istiqamətində Azərbaycan məhsulları ayrı-ayrı seqmentlər üzrə çox geniş seqment
segmentimiz olmasa da, yəni ki ABŞ bazarında, amma ayrı-ayrı segmentlər üzrə biz ABŞ bazarında yerimizi tuta bilərik. Və Amerika şirkətləri işğaldan azad olunmuş torpaqlara da məhz mina problemi həll edildikdən sonra artıq tam olaraq gəlib öz fəaliyyətlərini qura bilərlər. Yəni indidən bu danışıqlar aparılır mı orada? Bəli, aparılır. Yəni bunlarda yəni hesablanmış şəkildə. Bəli, bu aparılır. İndiki mərhələ təbii ki daha çox təbliğat səviyyəsindədir. Çünki insanların belə deyək, məlumat yaymaq səviyyəsindədir. Amma gələcəkdə, yəni bir qədər həmin ərazilərə giriş-çıxış rahatlanandan sonra biz düşünürük ki, ticarət missiyaları eləyək. Belə deyək ki, normalda biz Azərbaycana hər il ticarət departamentli birgə sertifikatlaşdırılmış ticarət missiyaları eləyirik ABŞ şirkətlərinə. Amma xüsusi olaraq bizim düşüncəmizdə var ki, gələcəkdə bir daha təkrar edim, nə vaxt ki bu kommunikasiya, yəni gediş-gəliş rahatlanacaq. Biz deyirik ki, kiçik və orta bizneslardan ibarət bir ticarət missiyasını Qarabağ ərazisində təşkil eləyək. Orada da yenə də təkrar edirəm, əsasən kənd təsərrüfatı, su resurslarının idarə olunması və balıqçılıq industriyaları üzrə, belə deyək, sənayeləri üzrə ticarət missiyalarını təşkil etmək istəyirəm. Və son olaraq mən istərdim bir məsələyə də toxunaq. Bu yaxınlarda Mədəniyyət Naziri Anar Kərimovun rəhbərliyi etdiyi nümayəndə heyəti Amerikada rəsmi səfərdə oldu və elə bu verilişdən də öncə biz sizinlə danışanda qeyd etdiniz ki, Hüseyin Cavidin büstünün əslində bir lokal səviyyədə bir baxışı, təqdimatı idi, amma onun tam olaraq qoyulması və açılışı hələ qarşıdadır. Bundan bağlı istərdik ki, tamaşaçılarımıza məlumat verəsiniz ki, yəni Amerikada Hüseyin Cavidin artıq büstü tam olaraq təqdim olunacaq və artıq tarixlər də bəllidir. Harada yerləşəcək, ümumiyyətlə bu təşəbbüs haradan gəlmişdi və nə zaman, belə deyək, Amerikalılar parkda yaxud başqa yerlərdə seyr edərkən gəlib məhz Azərbaycanın böyük, ədəbiyyatının böyük nümayəndəsinin orada büstünü görə biləcəklər. Buyurun. İlk öncə onu vurulayım ki, Hüseyin Cavidin büstü, bareliefi Georgetown ərazisində ABŞ Azərbaycan Ticari Palatasının inzibati binasının üzərində qoyulacaq. Bu da çox, belə deyək ki, gediş-gəliş olan bir ərazidir. Bizdən iki blok yan tərəfdə Georgetown Universitetidir. Yəni, çox belə həm akademik cami... Qovşaqda yerləşir, belə deyək. Bəli, həm də ki, eyni zamanda Ağ Evdən də çox belə yaxınlıqda olan bir ərazidə yerləşirik. Yəni, təbii ki, bu proses bizdə kifayət qədər zaman aldı. Təxmin 2 ilə yaxın bir zaman kəsində biz icazə prosesini aldıq. Bu yaxınlarda da Azərbaycan Respublikası Mədəniyyət Naziri Canan Anar Kərimovun Vaşinqtona səfərində həmin hazırlanmış büst ticarət palatasının təqdim olundu. Bəli, fotolarda göründü o. Bəli, təqdim olundu və iyun ayının sonuna biz büstün Georgetown ərazisində açılışını planlaşdırırıq. Bu layihəni təbii ki, ABŞ Ticarət Palatası, Azərbaycan Respublikasının ABŞ-dakı səfirliyi və Mədəniyyət Nazirliyi ilə birgə həyata keçirdik. Yəni, uğurlu bir layihədir. İnsanları, indidən insanlarda çox maraq doğurur, çox suallar gəlir. Niyə məhz Hüseyin Cavid? Bunun Vaşinqton tarixi ilə nə əlaqəsi var? Yəni, biz də təbii ki, indidən bu... Hər halda bəşəri şairdir, bəşəri dramaturqdur və bütün hallarda onun yazıqları bütün millətlərə, bütün xalqlara aiddir. Təbii ki, o üzərindən, elə bir iblis əsərinin yazılmasının üzərindən 100 ilə yaxın bir müddət keçsə də bu günləri bir çox mesajlar hələ də aktualdır. Ona görə də eyni zamanda onu da xüsusi vurgulamaq istəyirəm ki, Hüseyin Cavid Azərbaycan xalqının mübarizə əzminin simvolidir. Ən birincisi bu məqam vurgulanmalıdır və hətta büstün DC hökumətində, belə deyək, Vaşinqton hökuməti ilə bütün sənədlərində bu məqamlar vurgulanır. Yəni ki, bu proyektin izahı hissəsində bunlar vurgulanır ki, 37-ci ilə qədər Azərbaycan xalqı Sovet işğalına qarşı mübarizə aparıb, məqlub olsa da, amma bu mübarizəmizin simvolu kimi orada olacaq. Natiq bəyəm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və çox şaxəli fəaliyyətinizdə sizin simanızda bütün Ticarət Palatasına uğurlar diləyirik. Təşəkkür edirəm, dəvət etdiyiniz üçün. ABŞ-Azərbaycan Ticarət Palatasının fəaliyyətindən danışdıq. Studiyamızın qonağı isə Ticarət Palatasının icraçı direktoru Natiq Baxışov idi. Salamat qalın.